Astaranın Rinəkənd sakini 15 yaşlı Zöhra Fətəliyevin işlədiyi mağazada asılmış vəziyyətdə meydi aşkar olunub. İlki məlumata görə yeni yetmənin intihar etdiyi bildirilir. Ona zəng olundu, dedi bəz Zöhra özünü asıb, belə bir söz gəldi çatdı. Mən də oradan gəldim çatdım, artıq uşaq gəlmişdi bura. Sonradan məni saldılar, canlı ekspert keçirdilər. Yəni uşağımda ayrı heç bir xəsarət yoxdur, sadəcə boğulmadır. Bir dənə ümidimiz qalıb onun telefon danışılarına. Dindar idi, namaz qılan idi. Yəni belə bir şey, yəni mümkündür. Çox tərbiyəli, atasındakı dost. Yəni onlardan bir dost kimi uşaq etdi işte. Əhmətliyinə böyüyən uşaqlı bir düşməkçiliyimiz heç bir imtikasında da yox. Köyünə bir dənə butka var, yanacaq doldurma mərtəqəsidir. Yəni, fərdi bir məntəqədir, o da litrindən benzin satırdı. Bir uşaq gəlir maşını benzin almaq üçün, görür ki, telefonda səs gəlir. Açır qapını, görür ki, uşaq asılı vəziyyətdir. Axşam ildə zəng gəldi ki, bəs deyiblər Zöhrə bəzini asıb dükkanın içində. O adama salam verəndə utanırdı adam yanında keçəndə. Özü də elə çox tərbiyəli uşağıdır. Yaxınlarının sözlərinə görə Zöhrabın ailəsində maddi vəziyyəti yaxşı olmayıb və o, buna görə dərsdən sonra neft məhsullarının satışı ilə məşğul olub. Mərhumun atasının Bakıda işlədiyi, qardaşının isə əskərlikdə olduğu bildirilir. Lənkəran Astara Regional Təhsil İdarəsindən isə bildirilib ki, Rinəkənd Tam Orta Məktəbin şagirdi Zöhra Fətəliyev oxuduğu illər ərzində özünü tərbiyəli şagird kimi aparıb. Faktla bağlı araşdırma aparılır.